Salam əziz izləyicilər, mən sizin informatika müəlliminiz Amin müəllim. Bu gün də mən sizə, deməli 13.11.2022-ci il tarixində MHM təhsil mərkəzi tərəfindən məlumat şəqablı və sertifikasiya, həmçinin aptrent aptrenti yarayacaq bir imtahandır bu da. Keçirilmiş imtahanda istifadə olunmuş informatika suallarının izahını verəcəm. Başlaq 1-ci sualdan. Maraqlı sualdır, qəşəng sualdır, bəli. Baxaq bu izahla. Say sisteminə aid olan bir sualdır. Ədədlərzəndə əməllərdir. Görək nə deyir burada. Deyir ki A4 B4 C4 hər biri 4lük say sisteminin nəyidir? Rəqəmləridir olsun. Yəni bildiyimiz 4lük say sisteminin rəqəmləridir. Deyir A4 + B4 = 3, B4 + C4 = 10. 4lük say sistemində olduqda CAB 4lük say sistemində ədədinin ən böyük qiymət, ən kiçik qiymətindən nə qədər böyükdür? Və gördünüz ki də cavablar hardadadır? Onluq say sistemində verilib. Deməli, burada fikir verin. A 4-lü say sistemində + B 4-lü say sistemində. Cəmi necə verilib? 10 üçlü say sistemdə 10. 4-lü say sistemdə B ilə 4-lü say sistemin C-nin cəmi isə 4-lü say sistemdə 10-u verilib. Aydındır? İndi qulaq asın. Burda nədir hansılardı? A-dır, B-dir, C-dir. Gəl bütün mümkün hallara baxaq. Bax, A ilə B-nin cəmi hansı qiymətlər 3-ə bərabər ola bilər? Deməli, A 0 olanda, B 3 olanda, A 1 olanda, B 2 olanda, A 2 olanda, B 1 olanda A 3 olanda B 0 olanda. Bax bu 4 mümkün halda, kombinasiyada A ilə B-nin cəmi onluq say sistemində 3-ü verə bilər. İndi bura fikir verin. B ilə C-nin cəmi, gəlin görək hansı hallarda 4li say sistemində 10-u verə bilər, 10-a verə bilər. Deməli bu o halda verə bilər ki, B ilə C-nin cəmi, B ilə C-nin cəmi. Deməli onluq say sistemində 4 olsun ki biz o 4-ü çörənin 4lik say sisteminə 10 alınsın deyə. Aha, indi qulaq asın. Görak B ilə C-nin cəmi 4 olması üçün C neçə olmalıdı burada? 1 olmalıdı. Bəs bu qiymətlər kombinasiyasında e, cəm 4 eləməsi üçün bu 2 olmalıdı. Bu deməkdir ki, rəqəmlər kombinasiyasında e, deməli bunların ikisinin cəmi 4 eləməsi üçün bu 3 olmalıdı. B0 olanda da C-yə 4 verəndə bu 4 ola bilər. Amma 4lik say sistemində 4, 4 ola bilməz. Ona görə bu kombinasiya bizim işimizə ödəmir. Ayda oldu. İndi bizə lazımdır C A B 4lük sayı sistemdə. Bu yazılışın ən böyük qiyməti ilə ən kiçik qiyməti. Bax bu yazılışın ən böyük qiymət olması üçün C-nin ən böyük qiymətlə başlayan kombinasiyasıdır. Bax bu kombinasiyadır. Gətirib yazanın yerinə. Bu elə 321 4lük sayı sistemində. Ən kiçik qiymət tapmaq üçün isə bax bu verilmiş ədədin C-nin 1-dən başlayan kombinasiyası, yəni düymələr qrupu, rəqəmlər qrupu ən kiçik olacaq. Necə eləyəcəksən? 103 4lük say sistemində. Aydın oldu? İndi bunların fərqinin, yəni böyük ən böyük qiymətinin, ən kiçik qiymətinin fərqinin onluq say sistemi mənə ifadəsini istəyir. Gəlin 321 - 4lük say sistemində 103-ü. 1-dən 3 çıxa bilmirəm. Burdan 1 alıb bura 4 verəndə 4+1 5 elədi. 5-dən 3 çıxanda eləyir 2. Burada 1 qalmışdı. 1 gəlir düşür aşağı. Burada deməli 3 qalmışdı elə. 3-dən də 1 çıxanda eləyəcək 2. Neçə ədədi 210 4lik say sistemində. Gəlin bunu çöyrəyin hara onluq say sisteminə. Deməli 212 verilib 4lik say sistemində. Buna 012 yazıram, yazdım. Bu elə 2 vurulsun 16, eləcə 32, üstə qələnsin 4, üstə qələnsin 2. Bu neçə ədədi? 38 onluq say sistemində. Deməli cavab 38 onluq say sistemindədir. Digər növbəti bir fərqli bir sual. Mən bilirəm ki, siz Bu günə qədər olan mix sınaq imtahanlarından heç birində bu tip suallar görməmisiniz. Və ilk dəfə olaraq bu tip sualları siz burada görəcəksiniz. Mütəmadi olaraq sınaq imtahanlarına iştirak eləyin və üçün gödənirsinizsiz və müxtəlif tip suallarla siz e, tanış olacaqsınız. Belə bir sınaq verib burada, yə, sual verib burada. Sual vermişəm daha doğrusu burada. Deməli 3 4'lük say sistemində, 12 4'lük say sistemində, 34'lük say sistemində, 124'lük say sistemində, 304'lük say sistemində. Bu məntiqi ardıcıllıqla, hər hansı bir məntiqi qanuna uyğunluqla düzülmüş bir ədədlər sırasıdır. Qətlə saxlayın. Belə suallar olanda ilk öncə çevirin onluq say sisteminə baxın. Görün nə verəcək bizə. Məsələn, bunu onluq say sisteminə çevirəndə zaten 3 eləyir. Bunu çevirəndə nə eləyəcək? Deməli, üzərinə 01 yazanda ələyəcək 6. Bax 30 çevirən 4lük say sistemində eləyəcə 12. Bax bu ədəd çevirəndə eləyəcə 24. Bu ədəd çevirəndə, deməli 0 1 2 yazanda 3-ü vura bilə 16 eləyəcə 48 və digər ədəddə x x 4lük say sistemində. Fikir verin bir də baxın bura. Va Bax, fikir verin. Hamısı 2 bayda artarda gedir. Görürsüz? Ona görə 48-i vuracam 2-yə, neçə eləyəcək? 96. Harda? Onluq say sistemində. Amma x 4lük say sistemindədir. Mən 4lük say sistemini çevirməliyəm. İndi gəlin 96-nı sevrə 4lük say sisteminə. 96 cissinə 4 neçinə yerləşsə? 24 qalır, 0 eləyəcək. 24-ün içərisində 4 neçdə yerləşəcək? Deməli, 6 dəfə qalığı 0 eləyəcək. 6-nın içərisində 4 yerləşib 1 dəfə qalığı eləyəcək. Və özü bu istiqamətdə götürəndə alınır 1 2 0 0 4lük say sistemdə. Və cavab nə eləyəcək? Cavab 1 eləyəcək. 2-ci sualda B bəndi. Ondan sonra bu da yeni bir tip sualdır. Bu sualı seçarda görməmisiniz. Baxaq. Deməli, burada deyir ki, x qız ətəyində x+1 x üstü x bərabərdir 1004lük sayı sistemində. Məlimlər yenə deyirəm. Gəlin çölə bu onluq sayı sisteminə. Bax x ətəyində x+1-i mən onluq sayı sisteminə çevirəndə yazıram nə? x vurulsun x+1 üssü 0. Aydındır? Bu nə çevirir? Bu çevirir x. İndi baxın. Burada belə bir fədal alındı. x üstü x-in üstü x bərabər nəyə? 104lük sayı sistemində. Zaten artı x onluq sayı sistemindədir. Çünki bunu çevirdim onluq sayı sisteminə. Bunu 100 4 də onluq sayı sistemə çevirəndə əldəyə 16. Onluq sayı sistemdir. İndi qulaq asın. Bu x üstü x vur x x-in kvadrat deməkdir də. Düzdürmü? Bərabərdir 16-ya. Gəl 16-nı yazaq kösü 4. İndi qulaq asın mənə. Burada x-in hansı ədəd olduğu, rəqəm olduğunu tapbalıq. Müəllimlər elə tip suallar var ki, sən cavabını işləməyəsən. Yəni mütəmadi ol sən cavaba baxmalısan. Ba dinim biçil verim burda. 2 üstü 4-ü görürsüz. Bu 2 üstü 2-nin üstü 2, 2 kimi yaza bilərəm. Fikir verin. Ba 422 deməkdir, düzdürmü? Aha, hər şey yerinə oturdu. Baxın. Ba görürsüz. Ba görürsüz. Gördüz. Deməli x burada nəyə bərabər? X bərabərdir burdan 2-yə. Deməli bu ədəd x burada x2-dir. Aydın oldu? Burada x2-dirsə, say sisteminin əsası nəyə bərabər? X + 1-ə bərabərdir. Deməli bu 3-lük say sistemində verilmiş 2-dir. Aydın oldu? Deməli burada ədəd 2-dir. Say sisteminin əsası isə neçədir? 3-dür. Ona görə cavab elir A bəndi. Aydın oldu üçüncü sual. Cavab verəndə A bəndi. Sonra gəlin baxaq indi 4-cü suala. 4-cü sual da maraqlı sualdır, qəşəng sualdır. Yəni mən, eee, inanıram ki, siz bunları artıq birinci dəfə görürsüz bu sualları. Baxaq bu suala nə deyir burada bizə. Deməli bu 4-cü sualdır. Bunun 4 rəqəmini yazaq yerinə. Aha, 4-cü sualımız. Baxın, nə deyir bu da bizə? Niç a = x - 1, b = x - 2, düzdürmü? ab ətəngi qism, -ba ətəngi x = 7 təyində 10. İfadəsinə əsasən x say sisteminin ən böyük 2 rəqəmli ədədini tapın. Onluq say sistemin ifadə edin. Yəni tapacağı və amin aldığımız cavabı çevirəcək onluq say sistem. İndi fikir verin. Mənə burada nə verilib? ab ətəngi x - ba ətəngi x = 7. Gəlin bunları çörə onluq say sisteminə. Təbii ki, sənə 01 01 yazırıq. İndi fikir verin. Deməli a vurusun x üstü 1 üstəgəlins b vurusun x üstü 0 çıxılsın mötərizəni açıram təbii ki yazıram b vurusun x üstü 1 üstəgəlins a vurusun x üstü 0 bərabər nəyə? bərabər 7-yə. Burda nə alıram? Alıram ax üstəgəlins b çıxılsın. Burda nə alınır? b düzdür mə? çıxılsın a-ya bərabər nə? bərabər 7. İndi qulaq asın baxın nə edirik burada burada la b ilə a-nı biz qruplaşdıraq ümumiyyə X olanları qruplaşdıra bilərik X qabağa çıxardı B-A də yaza bilərik sonra B-A-dən də yaza bilərik məsələn yazaq burada X-i qabağa çıxardanda burada nə alınacaq alınacaq A-B üstə gəlins bu da B-A bərabər nəyə bərabər 7-yə olsun bu formada saxlayaq deməli A nədir X-1-dir və B nədir X-2-dir gəlin yazaq yerinə gəlin bunları yazaq yerinə qəbul etdim bunu deməli X vurulsun X vurulsun Deməli x - 1 çıxılsın x + 2 olacaq b-nin qiymətini yerinə qoyanda üstə gəlinsin. B nədir? x - 2 çıxılsın. A nədir? x - 1-dir. Deməli bunu mənfiə vuraanda anaca çıxaq x + 1 bərabər nəyə? bərabər 7. İndi baxaq. Deməli görə bu da nə alınacaq indi? Bunları bir də aşağı enter vurum. Üzə çatmır. <laughs> Məsələn əldə etdiyi üzə çatmır. Deməli burdan nə alınacaq? Budan anlaşılacaq x-in kvadratı çıxılsın x çıxılsın x-in kvadratı üstəgəlsin 2x üstəgəlsin x çıxılsın 2 çıxılsın x + 1 bərabər nəyə? bərabər 7. İndi baxın. X-in kvadratları getdi, düzdürmü? Bax bu x ilə bu x getdi, getdi. Yerdə nə qaldı? Bax bunla bunu toplanan alınacaq x çıxılsın deməli, deməli, deməli baxın burada nə qaldı? Burda a-nın qiymətini yerinə qoyanda b-nin qiyməti x-minus 2-dir, düzdürmü? A-nın qiymətini gəlib yerə qoyanda x-minus 2-dir, x-minus 1-dir, düzdürmü? Gətirib buna qoyanda nə aldı? Hə, burda qaldı 1. Çıxılsın 1 bərabər 7-yə, x nə bərabər? x bərabər 8-ə. Deməli mən tapdım ki, burada x neçədir? x 8-dir. X da say sisteminin əsası idi. Aydın oldu? Gətirib yerinə qoyanda nə alınacaq? İndi yəni, 8-i say sistemində ən böyük iki rəqəmlə də neçədir? 77 8-ci say sistemində. Aydın oldu? Bax bunun üçün onluq say sisteminin üzərinə 01 yazacam. Nə alınacaq? 56 üstə gəlsin 7. Budu nəçə eləyəcək? Eləyəcək 63 onluq say sistemində. Və cavab nə eləyəcək? 4də cavab eləyəcək A dəndi. Bax 5-ci sual izahına. Deyir mövqeli say sisteminin rəqəmləri 0 1 2 3 ABC -si olarsa bu say sisteminin ilk 10 ədədinin ədədi necə yazılacaq? Baxın. Burda gəlin birinci simvollar baxa. Görün istən simvollar burda. Deməli 1 2 3 4 5 6 7 dənə simvol var. Deməli bu 7lik say sistemidir. Aydın oldu? Və burda 4-ün əvəzinə A yazılıb, 5-in əvəzinə tutaq ki B yazılıb, 6-nın əvəzinə C yazılıb. Yəni burda, yəni 4 5 6 ABC-sinin əvəzinə olunub. Aydın oldu? İndi baxın, qulasın. 30 ədəd deyəndə, deməli 0 1 2 3 7lik say sistemində necə yazırıq? 3, düzdürmü? 4, sonra B. Sonra 6, 7-dən sonra gəlir, 6-dan sonra gəlir 10, 11, 12 belə-belə gedir. Bax, belə-belə gedir. Düzbəmi? İndi qulaşın mənə. 1 2 3 4 5 6 7 8. Hə, 10 dənəsini yazdıq. İndi baxın, burada 4-ünə vəzifəyib A, 5-inə vəzifəyib B, 6-nınə vəzifəyib C. Görürsüz? Bu hansı variantdadır, görək. Baxın 0 1 2 3 ABC 10 11 12. Cavab D bəndə. Deməli, 7-li say sistemində, yəni simvolları 0 1 2 3 ABC-dən ibarət olan bir say sistemində ilk 10 ədəd hansılar oldu? 0 1 2 3 ABC 10 11 12. Aydın oldu? cavab deyəndir 5-ci sualdır. Dil düzüstü kompüterlərin imkanlarını genişləndirmək üçün hansı istifadə edilir? Baxın, orada doq stansiyaları var. Notbuq qoysan üzərinə və onun kənarından çox portları çox olur və notbuqa sən monitor qoşmaq üçün ondan istifadə edə bilərsən. Həmçinin onu belə də qoşmaq olar. Prosto məsəl üçün ola bilərsən veqanı eşitməyə zənt eləmsə nələrlənsə və əlavə monitor qoşmaq üçün də həmin doq stansiyadan istifadə edə bilərsən. O qoyulur monitorun altına, monitor ona bərkidilir sportlar qoşuldu, fürsə avtomatik olaraq əlavə olaraq. Elə bir tranningin bir şeydə